artıq Elçi bəy vəzifədən kənarlaşdırılandan sonra Heydər Əliyevə açıq bir yol açıldı. Yəni, yolu açıldı birbaşa olaraq hakimiyyəti zəbt etmək üçün. Onu da etdiyi və planına əsasən, yəni artıq onun öz planları var idi. Onu əlbəttə ki, biz bilmirik. Tam, yəni, ifşa olunmamış bir planlardır. Bu, əlbəttə ki, bizim, mənim şəxsən öz fikrimdir. Amma, yəni, mən başqa cür bunu, yəni, izah edə bilmərəm, şərh edə bilmərəm. Gər müharibə şəraiti olsa belə, müharibə, yəni, dava-dalaş, vuruşma olmasa, nə cür axı bu torpaqlar, yəni, həmən o torpaqlarda o vaxtı yerləşdirilən bizim hərbi hissələr öz başına olaraq həmən hərbi həmin torpaqları tərk edirlərsə, deməli, bunlara komanda verilib. Komandanın da bir ucu mənim fikrimcə gedir çıxır Heydər Əliyevin özünə. İndi hal-hazırda istəyir hər bir şeyi, yəni bizim indiki hökumətimiz istəyir hər bir yəni günahı elçibənin üzərinə atsın, amma elçibəydə əlbəttə ki, az olmayıb, amma bunun başında Heydər Əliyevdir, bunu bilməlisiniz siz. Torpaqlarımız işğal olunub Heydər Əliyevdir, onun birbaşa olaraq planı idi ki, torpaqları ruslar vasitəsilə, ruslara həmişə xidmət eləyib o və elə də davam edib.